Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun daha bir sayı ixtiyarınızdadır. Həmişək kimi yenə də futboldan danışacağıq. Futbolumuzda baş verənləri saf çürük etmək üçün studiyamızda qonağımız da var. Neftçinin sabiq vitse-prezidenti, beynəlxalq dərəcəli hakim Tahir Süleymanov bizimlədir. Xoş gəlmişsiniz Tahir müəllim. Hər vaxtınız xeyir olsun və tamaşaçıları da salamlayıram. İnanıram ki, 20-25 dəqiqəyə maraqlı söhbətimiz olacaq. Tamam, təbii ki, öncə turu müzakirə eləməliyik. Sizin üçün maraqlı, xüsusi, yadda qalan nəsə oldu mu bu turda? Yəni, nəsə gözləmədiyiniz bir nəticə qeyd alındı mı? Təbiidir, tək bu tur yox, artıq çempionat sona yaxınlaşır, 4 tur qalıb və ən gözlənilməz Qəbələ zirə oyunu oldu ki, Qəbələ mütləq çempionluq yolunu davam etdirmək üçün Qəbələdə, öz evində oyunu qalibiyyətlə bitirməli idi, amma bunu bacarmadı və Qarabağda öz şansını dəyərləndirdi. Kəpəz üzərində qələbə qazanaraq 4 xal önə çıxdı və bu 4 xal nə deməkdir? 4 xal bu deməkdir ki, Qarabağın artıq çempionatın sonuna qədər 4 oyunu qalmayıb, 3 oyunu qalıb. Niyə 3 oyunu qalıb? Çünki artıq bir məğlubiyyətə, hətta bir məğlubiyyətə limiti var. Və təbii ki, digər oyunlarda Inter durumuna uyğun olaraq öz yolunu davam etdirir və stabil olaraq üçüncü yeri təmin edib artıq özünə. Və Sumqayıt Neftçi oyunu, təəssüf ki, Neftçi də antirekordların davam etməyi də öz yolları ilə gedirlər. Həmən, təbii ki, hamıya maraqlı olan istənilən halda bir üzücü haldır ki, Azalın elitadan getməsi rəsmiləşdi bu tur. Təbii ki, gözlənilən idi, amma hər halda rəsmiləşməsi faktdır. Azalın yaşayıb-yaşamayacağı hələ bilinmir. Təbiidir ki, liqadan düşür, amma biz 8 komandalı çempionatdan danışırıqsa, ümumiyyətlə, böyük ölçüdə liqadan danışmağa da dəyməz və tək Azal deyil, Xəzər Lənkəran, ondan öncə Karvanı, MKT-si və təəssüf ki, müstəqillik dönəmimizdə 50-dən çox klub tarixin yaddaşına köçüb və arzu edək ki, Azal onların sırasına qoşulmasın və ümumiyyətlə, şübalarında bazıları olsa da hər zaman öz fikrimdə qalıram, bölgə futbolunu artırmaq lazımdır və bu tipli azarkeş kütləsi olmayan klubları bölgələrimizə təhkim etmək lazımdır. Sponsor varsa, nəyə görə Mingəçevirdə və yaxud da başqa bir futbol şəhərimizdə o klublar həmin şəhərləri təmsil eləməsin. Ən doğru yol bu olar, amma çox təəssüf ki, futbol idarəçiliyində olan problemlər istər klub futbolunda, istər ümumi uşaq futbolunda, yəni idarəçilik təfəkküründə olan problemlər gətirib bu səviyyə çatdırıb ki, artıq 8 komandalı çempionatda belə biz hansısa bir klubun dağılıb-dağılmayacağını bir müzakirə edirik. Yəni bu tendensiya təəssüf ki, davam olmur. Tamam, Azal onsuz da belə yəni formalaşan rəy budur ki, belə deyək də, haradasa Tərlan Əhmədovun real olmasa da belə virtual patronları hesabına atəş səsləri eşidirdi o klubdan yalnız. Yəni Azalın son vaxtlar varlığı ilə yoxluğun sanki yalnız Tərlan Əhmədov amili müəyyənləşdirirdi. Tərlan Əhmədov da dəfələrlə çıxırdı mətbuat konferansından sonra. Özü də bildirirdi ki, biz başqa neyə bilərik ki? Tamamilə razıyam. Tərlan Əhmədovla biz Neftçidə uzun müddət bir yerdə çalışmışıq. Neftçidə məşqçilik dönəmi olduğu müddətdə və onun ümumiyyətlə bazarına bələdəm tam doğru vurguladı. Bugün Azal Tərlan Əhmədovun və Tərlan Əhmədovun o komandaya cəlb etdiyi futbolçuların hesabına çempionatı yol sona qədər davam etdirməyə nail oldu və baxmayaraq ki, axırıncı yerdədilər, ümumiyyətlə, bütün oyunlarda rəqiblərə baş ağrı oldular, mübarizə apardılar və bir daha vurguladığım kimi arzu edirəm ki, Azal dağılmasın, ümumiyyətlə, heç bir klubumuz dağılmasın. Əksinə, digər bir qədər əvvəl adını çəkdiyim və çəkmədiyim klublar dirçəlsin, bərpa olunsun. Qəbələnin artıq öz-özdə vurguladığınız kimi, yəni
çempionluqdan böyük ölçüdə qopduğunu söyləmək olarmı? Yəni şans, yolun hamarlığı göz qabağındadır. Komanda artıq təzyiq altında olan tərəf Qəbələdir, belə deyə bilərikmi? Qəbələ çempionluq yaşamayıb və mənim fikrimcə Qəbələ çempionluğu qış fasiləsinə qədər əldən verdi. Yadınıza salam, 5-6 xal Qarabağdan önə çıxmışdı və o üstünlüyü qoruyub saxlaya bilmədi. Amma Qarabağın da bəzi oyunlarda Interə məğlub olması öz evində Qəbəliyə sanki bir ikinci şansı yaratdı çempionluq uğrunda mübarizə aparmağa və bir xal geridə idilər. Verilişin əvvəlində də qeyd etdiyim kimi, sən öz evində Zirə üzərində qələbə qazana bilmirsənsə, müəyyən təbiidir çempionat ərzində Qəbələnin də haqqı yeyilib, hakimlik faktorları ilə bağlı, digər klublar da xal alıb, xal itirib, yəni bu bütün klubların başına gəlib, amma bütün bunları obyektiv olaraq kənara qoymaqla Qəbələ öz şansını məncə bu tur demək olar ki, itirdi və mən inanmıram ki, Qarabağın o təcrübəsi ilə 4 xalı əldən versin. Düzdür, futboldur, istənilən nəticə ola bilər, amma bunun üçün ən azından Barcelona təfəkkürünə malik olmalısın. Qarabağ kəpəz oyunda kifayət qədər dramatik alınmışdı, yəni əvvəli. Sadəcə olaraq qısa zamana sığdırılan, 2 qolla məsələni demək olar ki, Qarabağ vaxtından tez həll edildi. Qeyd etdiyim kimi, Qarabağ təcrübəli komandadır və Kəpəzin də köklü klub olması ilə yanaşı durumu bəllidir və mübarizə aparırlar. Və həmin bu oyunda da yaxşı bir oyun getdi, prinsipial bir oyun getdi və Qarabağ üçün, təcrübəli klub üçün bu oyunları keçmək mütləqdir və minimum vəzifəni də onlar yerinə yetirdilər. Kəpəzə də son oyunlarda uğurlar, çünki onlar da bir qədər üst sıralara çıxmaq üçün Şahin Diniyev də bildirdiyi kimi bizim şansımız var. 4-cü yer uğrunda mübarizə aparırlar. Təbii ki, son dərəcə çətin olacaq, amma bunun üçün gələn turda Neftçi ilə qarşılaşırlar və digər oyunları qələbə ilə başa vurmalıdırlar. Maraqlıdır ki, məhz 4-cü yer Avrokuboklara vəsiqə verən mümkün vəsiqələrdən birinin taliyyə həll oluna bilər 4-cü yerin və o 4-cü yer uğrunda rəqabət daha ciddidir. Hazır ki, turnir cədvəlinə nəzərsə, orada Zirə də qərarlaşa bilər, vəziyyətə uyğun olaraq Sumqayıt da qərarlaşa bilər, eyni zamanda Neftçi də həmin yerdən yapışıb, belə desək, ümidlərini sona qədər davam elətdirə bilər. Təəssüf ki, daha bir oyunumuz Sumqayıt-Neftçi maçı idi. Neftçinin həmin oyunda quru hesabla məğlub olması bir qədər gözlənilməz oldu. Gözlənilməz mən saymıram. Nəyə görə? Çünki Neftçi bu mövsüm 15-16 legioner dəvət edib kluba. Onların yarısını qışda yola saldılar. Yerinə futbolçular dəvət etdilər və vaxtı ilə həm sizin verilişlərdə, mətbuatda, mən dəfələrlə biz peşkər insanlara fikrimi bildirmişəm və o fikirlər öz təsdiqini tapıb, qışda komanda dəyişməzlər, bu anormallıqdır. Futbolu bilən, peşkarlığı bilən insanlar buna yol verməməlidir. Bu, milyonların havaya sovrulması deməkdir, necə ki, sovrulurlar və 15-16 bu mövsüm kluba futbolçu gətirilibsə Neftçiyə, çıxıb o milyonların hesabatını versinlər və heç kimdə, yəni bir daha bunu yada salmaqla bildirirəm ki, Neftçi hansısa bir sponsorun, hansısa bir şəxsin cibindən maliyyələşmir. Neftçi xalqın klubudur və dövlət tərəfindən maliyyələşir və o vəsaitin hesabını o klubda çalışanlar çıxıb ictimaiyyət qarşısında verməlidirlər. 80 illik klubu bu vəziyyətə salmaq və eyni zamanda 80 illik tədbirlərini gətirib əyləncə mərkəzinə, səviyyəsinə endirmək, orada əylənmək, 100 qramlar orada vurub ermənilərə zəng etmək və imkanları olsaydı, erməniləri gətirib başda 30 durardılar və Neftçi də təbii ki, bu nəticələri, dırnaq arası nəticələri qazanmalıdır. Təsəvvür edin, durum nə vəziyyətə gəlib çatıb ki, bu mövsüm, hələ çempionatın bitiminə 4 tur var, Neftçi 14 məğlubiyyətlə üzləşib.
Bu anormallıqdır və Neftçinin müstəqillik dövründə tarixində heç vaxt belə hal olmayıb, heç buna yaxın bir durum olmayıb. Və bunun təbii ki, hesabatını vermək lazımdır. Azarkeşlər də narazıdır. Son dərəcə narazıdır. Elə son oyunda istefalar son 15-20 dəqiqədə stadionda səsləndi. Və bu baxımdan əgər Neftçi o qədər legionerlərlə Sumqayıtda və ondan öncə Kubok oyununda Qarabağın eksperimental heyəti ilə, yəni Qarabağda ikinci heyət anlayışı olmasa da, amma heyətdə Quintana yox, Almeida yox, Rəşad Sadıqov yox, Qara sağ tərəfdə oynuyordu. Arxada Bədavi yox, tam olaraq və sən evdə tale yüklü bir Kubok oyununda əyləncə ilə məşğulsansə, güya 80-liyi qeyd edirsənsə və paxmel vəziyyətdə bütün milləti gətirirsən stadiona ki, Qarabağ üzərində qələbə qazanasan və Qarabağda 0-2, yəni 2-0 qələbə ilə Neftçi rəhbərliyini təbrik etdi və yola saldı ki, işə belə münasibət göstərmək olmaz. O ki, qaldı Sumqayıta bir qədər əvvəl. Hər halda amma oyundan əvvəl başqa söhbətlər də gəzirdi ki, orada Qarabağın eksperimental... Yox, Qarabağ oyunu ilə, ümumiyyətlə, bir daha... Bütün söhbətlərə son qoydu. Həmi söhbətlərə son qoydu və eyni zamanda da bildirdi ki, sistemli şəkildə çalışmaq nə deməkdir və çox təəssüf ki, bilirsiniz, o tarixi uğurlardan sonra Çempionluqlar Neftçi Qarabağ rəqabəti nə səviyyədə idi və bir qədər əvvəl 15-16 legioneri mən xatırlatdım. Biz 5 il ərzində Neftçidə çalışdığımız dönəmdə bir mövsümə o qədər legioner uğurlarla komandaya cəlb etməmişik. Məbəsim qayət da yerli futbolçularla, təcrübəli yerli futbolçuların, gənc futbolçuların vəhdəti ilə çıxıb o legioneri yerində, yerlərini göstərdilər və bildirdilər ki, Neftçi doğru yolda deyil. Tamam, maraqlı olan nədir? Nəyə görə məhz Tahir Süleymanovdan başqa buna yəni, cavab verə bilən daha yaxşı ikinci bir adam ola bilməz? Bu mənim Buyurun. Şəxsi fikrimdir. Neftçinin vəziyyətdən çıxış yolu nədədir sizin fikrinizdə? Niyə sizin rəhbəri etdiyiniz dönəmdə komanda ardıcıl çempionluqlar qazanırdı? Hegemonluğa ələ keçirmişdi. Yəni, hətta belə bir dönəm yaranmışdı ki, Neftçi nə qədər ki, sizin dönəminizdə, yəni Neftçi nə qədər ki, çempionluğu oynayırdı, Qarabağ üçün ikinci yerdən yuxarısı belə yox idi. Bunların ümumi problemimiz nədədir? Yəni, bizim Neftçinin ümumi dərdi, ümumi problemi və bu vəziyyətdən çıxış yolu nədədir və komandanı əvvəlki hegemonluğuna, əvvəlki qüdrətinə qovuşdurmaq üçün nə lazımdır? Uğur resepti nədir? Birincisi tək futbolda deyil, istənilən sahədə işini bacaranlar iş başında olmalıdır. Və bugün başqa sahədə bir yazıcıdan tutmuş marketoloqa qədər gəlib futbolda Neftçi kimi tarixi bir klubda bir uğur qazanmaq istəyirlərsə, deməli, ən azından onların özlərinə hörməti yoxdur və hörmətləri olsaydı, bir qədər əvvəl dediyim kimi, 14 məğlubiyyətdən sonra çıxıb xalqdan üzr istəyib çıxıb gedərdilər. Amma bu azmış kimi, xalqın vəsaitini, pulunu xərcləməklə, əyləncələrə xərcləməklə və niyyətləri peşkarlıqdan hələ qalsın bu tərəfə, səmliyi olmayaraq, bu addımları atırlar və sözünüzə qüvvət nə etmək lazımdır? İşin başında işini bacaranlar olmalıdır. Yəni, bu aksiomadır bu və Neftçi də belə getdiyəcəm. Fikir verin, son 2 il yarımda qeyd etdiyiniz kimi komanda dağıdılır və 5-6 məşqçi bu müddət ərzində gətirilib komandaya. Neçə yerli futbolçu, bir qədər əvvəl Qarabağı misal çəkdik, Elvin Yunuszadə, Neftçinin futbolçusudur. Digər bütün yerli Neftçinin yetişdirdiyi futbolçuları da didərgin saldılar. Səviyyəsiz onlarla legioner komandaya cəlb etdilər və bu da futbolu bilməməyin nəticəsidir. Hər özü ilə məşğul olmalıdır və belə gedişlə Neftçi, mən inanmıram ki, çox azınzalı, yəni dilimə gətirmək istəmirəm bu fikri, düzəlməyəcək. Anormal fikirlər səsləndirirlər ki, biz uğur gətirən komandaya gəlməmişdik, çempion komandaya gəlməmişdik. Birincisi, kökündən yanlış fikirlərdir. Bunu Elxan Abdullayev bildirirsə, dünən gəlibsə, amma Neftçi rəhbərliyi
Kuboku qazanan, çempionluqlar qeyd etdiyiniz kimi qazanan komandanı qəbul etdilər. Onda biz nə deməli idi 2010-cu ildə qeyd edilməndən sonra komanda dağıldığı bir durumda komandanı qəbul etdik və dərhal da o iddiaları qoyduq ortalığa. O baxımdan sığorta şirkəti deyil Neftçi. Sığortalamaq yox, işi bacarmaq lazımdır və bu tək Neftçiyə aid deyil, bütün klublara aiddir. Sizin yəni konkret bir cavab alın mənim. Avrokuboklara gedəcək dörtlük Avrokuboklara vəsiqə qazanan komandalar 99% və hətta mən deyərdim ki 100% hazırdır. Qarabağdır, Qəbələdir, Interdir və Zirədir. 4-cü yer orunda mübarizə gedir, amma Zirə son oyunlardakı ümumiyyətlə çempionatı stabil keçirdilər, amma ikinci dövrə Ayxan Abbasovun rəhbəri ilə komanda daha inamlı təsir bağışlayır və 5 xalda öndədir. Bu 5 xalı da mən inanmıram ki, onlar əldən versinlər. Yeganə burada nə durum yarana bilər? Zirə əgər lisenziya aldısa, ötən mövsüm çıxış edə bilmədi Avropada lisenziyası verilmədiyinə görə. Amma Inter durumu problemdir. Ola bilər ki, kimlərsə Interə lisenziya verməyib, Şura hökumətinin komandalarından birini ora ötən ildə olduğu kimi Avropaya yolunu açsınlar və buna da mən artıq indən deyirəm, istər Neftçinin azarkeşləri, istər Kəpəzin, istər Sumqayıtın heç bu yolu qəbul etmirlər, bunu yaxına buraxmaq istəmirlər. İdman prinsipi ilə məsələlər həll olunmalıdır və təbii ki, arzu edərdik ki, Inter o uğuru qazanıbsa dağılmasın, yeni bir sponsora qovuşsun. Ən azından bir şey yaddan çıxartmaq lazım deyil ki, bugünkü iqtisadi krizis dönəmində Avropaya çıxmaq nə deməkdir? Bir 500 min avro deməkdir, 1 milyon manata yaxın vəsait deməkdir və üstünə də bir o qədər, ən azından bir 500 min vəsait qoyub çempionatda yerli futbolçularla normal, yəni çıxış etmək olar və Inter artıq Avropaya vəsiqə qazanmaqla o 1 milyonu özü-özü üçün qazanıb. Hər halda Inter də artıq belə deyək, yəni Beynəlxalq Bankın imtinasından sonra AFFA-nın himayəsindədir. Yəni el dili ilə desək Interi də şura komandalarından biri hesab eləyə bilməyikmi? Yəni? Artıq o durumdadılar və Qarabağ, Qəbələ, Zirəni çıxmaqla meta şura prinsipi fiyaskoya uğrayıb, amma bir də vurğuladığım kimi futbolda çox təəssüf ki, futbolu düşünənlər yoxdur və futbola cavabdehlər ancaq özlərini düşünürlər, öz məqsədlərini, məramını düşünürlər və ümumiyyətlə beynəlxalq qaydalara uyğun, FIFA-nın, UEFA-nın tələblərinə uyğun heç bir klub AFFA-dan asılı olmamalıdır, müstəqil olmalıdırlar və o baxımdan da verişimiz də yəni sona yaxınlaşsa da belə çox təəssüflə bunu bildirirəm ki, yəni bu şura prinsipindən əl çəkmək lazımdır və nə yaxşı ki, Qarabağ Qəbələ hələ ki bu sistemə qarşı dözür, oynayır və nəticələri ilə də sübut edirlər ki, sistemin yanlışlığını sübut edir. Bəli, əslində. Bir yəni, mənalı. İlk iki yeri tutan komanda da. Tək ölkə çempionatında deyil və ümumiyyətlə Avroliqanın qrupunda da son iki ildə çıxış etməklə sübut edirlər ki, bu yol yanlış yoldur və düzgün idarəçilik olmalıdır. Və sonda maraqlı bir fikir qalmışdı beynimdə, onu da mütləq soruşmalıyam sizdən. Bizim Avrokuboklarda daha yaxşı nəticə göstərəcəyimizi proqnozlaşdıranlar çox azdır bu il. Çempionatın yəni səviyyəsinin aşağı düşməsi ilə, komandaların say azlığı ilə. Belə deyək, məsələn, bu ilki çempionatda sırf donor bir komandamız var idi. Donor deyəndə bir qədər fərqli anlaya bilərlər. Azalın zəifliyini nəzərdə tuturam. Bütün bunlar Avrokuboklarda iştirak edən komandalarımızın yaxşı nəticələr qazanmasına doğrudan mı təsir edə bilər? Biz peşkarıq və peşkar olaraq cavab verin buna. Qarabağ Reynaldo-dan üstün futbolçu gətiribmi? Yəni o gedəndən sonra. Hər halda sizin fikrinizcə? Mübahisəli məqamda gətirməyib. Bir mənalı gətirməyib. Nəyə görə? Heç bir mübahisə yoxdur burada. Niyə gətirməyib? Çünki çempionatda rəqabət yoxdur. Reynaldolarsız komanda yenə çempionatın bitiminə 4 tur qalmış
demək olar ki, çempionluğu təmin edibsə, bu ümumilikdə götürəndə çempionatın səviyyəsinin aşağı düşməsi deməkdir və qeyd etdiyiniz Avropada da öz təsirini göstərəcək və arzu edərəm ki, göstərməsin, yaddan çıxarmayaq ki, UEFA da reorganizasiya edib Çempionlar Liqasının ümumiyyətlə sistemində o baxımdan Çempionlar Liqasının qrupuna düşmək üçün klublarımızın bu mövsüm 2017-ci il son şansıdır. Bundan sonra son dərəcə ciddi rəqiblər olacaq qarşıdakı illərdə. Görünən bu. Ona görə buğurlar arzu edirəm ki, bu son ildə, 2017-ci ildə Qarabağ, Qəbələni qeyd etmirəm, mən inanmıram ki, onlar gəlib çatsınlar Qarabağa. Ən azından bu mövsüm Azərbaycan futbolunu, tək Qarabağ azarkeşlərini deyil, bütün hər birimizi sevindirsin və Çempionlar Liqasının qrupuna vəsiqə qazansın. Gəldiyiniz üçün çox təşəkkür edirəm, Tahir müəllim. Bizə ayrılan vaxt sona çatır. Mən sizə təşəkkür edirəm. Yenə də sağollaşmaq vaxtdır. Sağ olun, dəyərli izləyicilər, sağlıqla qalın.